Salam hörmətli müəllimlər və müəllim olmağa hazırlaşanlar. Çoxdandır gözlədiyiniz İngilis dili test bankı artıq satışda. Test bankımız Təhsil İnstitutunun elan etdiyi müəllimlə işə qəbul imtahanı və sertifikasiya imtahanı qiymətləndirmə çərçivəsinə uyğun ilk test toplusudur. Test bankımız 26 mövzudan, sınaqlardan və xüsusi izah tələb edən sözlərdən ibarətdir. Test toplumumuzda müxtəlif növ sual tiplərindən istifadə olunmuşdur. Qeyd etmək istəyərdim ki, sualların əksəriyyəti advanced səviyyədədir. İngilis dili test bankımız sizə iki formada təqdim edilir. Biri çap versiyasında, digəri isə elektron versiyada. Çap versiyasında olan test bankımızı ölkənin bütün kitab mağazalarından, elektron izahlı test bankımızı isə Etain tətbiqindən əldə edə bilərsiniz.